Salam əziz izləyicilərim. 2023-cü il oktyabr ayını əhatə edən büdcələr haqqında aylıq proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatda xatırladım ki, YouTube kanalımda büdcələr haqqında həm aylıq proqnozlar, həm də digər proqnozlar paylaşıram. Kanalıma abunə olub digər proqnozları da izləyə bilərsiniz. Videonun altında öz rəylərinizi də bildirməyi unutmayın. İzləyicilərim rəylərdə daha çox hansı istiqamətdə videolar paylaşmağımı istəyərsə, çalışıram ki, həmin istiqamətdə videolar yayımlayım. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Oktyabr ayının birinci həftəsindən sonra demək olar ki, kariyeranızla bağlı qurduğunuz planları və bu iş görüşmələrini tam şəkildə həll etmiş olacaqsınız. Oktyabr ayında kariyeranızda sıçrayışlı bir şəkildə irəliləyişin olacağı görünür. Bunu elə oktyabr ayının ikinci həftəsindən hiss etməyə başlayacaqsınız. Bunu təkcə siz yox, ətrafdakı insanlar da görəcəklər. Həm də oktyabrın 12-16 aralığında kariyera ilə bağlı sizinlə görüşmək istəyən başqa insanlar da olacaq. Sizə kariyerada irəliləyişlə bağlı yeni təkliflər də edəcəklər. Ancaq çalışın ki, həmin insanlara çox vaxt və vəsait ayırmayasınız. Bir qədər istirahətə də vaxt ayırın. Ayın 20-22 aralığında özünüzü çox yorğun hiss edəcəksiniz. Çalışın ki, istirahətə vaxt ayırasınız. Həm də həmin dövr uzaqda yaşayan tanışlarınızla da əlaqə saxlayıb görüşə bilsəniz, daha yaxşı olar. Bu həm sizdə xoş hisslər yaradar, həm də yorğunluğunuzu bir qədər almış olar. Ayın son həftəsi isə daha çox kariyeraya vaxt ayıracağınız görünür. Demək olar ki, bu bir həftədə bir ayın qazancını əldə etmiş olacaqsınız. Sizdə kariyera ilə qazanc demək olar ki, qoşa irəliləyir. Nə qədər işə çox vaxt ayırsanız, bir o qədər də çox qazanc əldə edə bilirsiniz. Əgər xüsusi şəkildə özünüzə və qarşılıqlı münasibətlərinizə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan da müraciət edə bilərsiniz. Qoçlar haqqında bu qədər. Boğa bürcü. Oktyabr ayının isə ilk 20 günü demək olar ki, xərclərinizin çox artacağı görünür. Hətta bu ilin yanvar ayı bu qədər xərcləriniz çox olmuşdu. İndi isə oktyabr və noyabr aylarda yenidən xərclərinizin artacağı görünür. Oktyabr ayının ilk həftəsi və onundan 20-sinə qədər olan dövrdə ümumilikdə 3 dəfə boş istiqamətlərdə xərclərinizin çıxacağı görünür. Oktyabrın birinci 10 günlüyündə bir qədər də olsa büdcənizdə artım əldə edə biləcəksiniz. Oktyabrın 20-26 aralığında isə demək olar ki, işlə bağlı yeni təklif alacaqsınız. Yəni bu işlə bağlı yeni təklif deyəndə ola bilər ki, iş üslubunda hansısa bir dəyişiklik də ola bilsin. Yəni bu yeni iş kimi bir təklif deyil. O sizin qazancınızda cüzi də olsa fərq eləyə bilər. Ayın son həftəsi isə büdcənizdə artım olacağı görünür. Noyabr ayının ilk 15 günlüyü isə tamamilə xərclərinizin artacağı görünür. Demək olar ki, noyabr ayı ilin ən ağır ayı olacaq. Çünki bu ay xərcləriniz daha çox, gəlirləriniz isə daha az olacaq. Əziz boğalar, əgər xüsusi olaraq özünüzə baxdırmaq istəyirsinizsə, özünüzə və yaxud da şəxsi münasibətlərə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan da müraciət edə bilərsiniz. Boğalar haqqında bu qədər. Əkizlər bürcü. Oktyabr ayının birinci yarısı maddi məsələlərin önə çıxması ilə gündəmdə olacaq. Oktyabrın birinci yarısında iki müxtəlif istiqamətdə pulunuzun çıxacağı görünür ki, birinci həftədə çıxacaq pullar demək olar ki, boş məsrəflər olacaq, sizə heç bir xeyir gətirməyəcək. Bu isə yenidən əsəblərinizin gərginləşməsinə səbəb olacaq. Ayın 14-16 aralığında olan xərcləriniz isə demək olar ki, işlə bağlı olan xərclər olacaq. Bunun ardınca da ayın 16-dan 21-inə qədər olan dövrdə əgər əzimlə və yorulmadan işləsəniz, ayın sonunda zəhmətinizin bəhrəsini 2 qat şəkildə görəcəksiniz. Həm də ayın 21-dən 24-ünə qədər olan dövrdə alış-verişlə bağlı səfərlərə də çıxa bilərsiniz. Bu alış-verişlər sizə uğur da gətirəcək.
demək olar ki, uğurlu alış-verişlərdir. Hətta buradan mənfəət də qazana bilərsiniz. Ayın son həftəsində həm karyerada yüksəliş, həm də büdcənizdə artım olacağı görünür. Xüsusi olaraq özünüzə və şəxsi münasibətlərinizə ya da işlərinizə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan da müraciət edə bilərsiniz. Əkizlər haqqında bu qədər. Xərçəng bürcü. Oktyabrın ilk günlərindən başlayaraq maddi xərclərinizin artacağı görünür. Oktyabr ayının 1-ci 3 günündə, 9-undan 12-sinə qədər olan dövrdə və 21-dən 24-ünə qədər olan dövrdə 3 müxtəlif istiqamətdə xərclərinizin çıxacağı görünür. Bunlar bir o qədər də böyük xərclər olmasa da onları ödəmək məcburiyyətindəsiniz və demək olar ki, birinci xərc işinizlə bağlı, daha doğrusu planlarınızı həyata keçirməklə bağlı, ikincisi ailənizlə bağlı və üçüncüsü karyeranızla bağlı olacaq. Ayın 6-sından 10-una qədər olan dövrdə sevgidə xoş anlar yaşayacağınız görünür. Bunun üçün də qeyd etmişdim ki, ayın əvvəlində bir qədər xərciniz çıxacaq. 14-dən 18-sinə qədər olan dövrdə isə ailənizə, doğmalarınıza və xüsusən də övladlarınıza vaxt ayırmağa çalışın. Ayın son həftəsi isə həm karyerada yüksəliş üçün, həm də gəlirlər üçün uğurlu zamandır. Demək olar ki, bu il ərzində ən böyük gəlirinizi elə bu ayın sonunda əldə edəcəksiniz. Yenə də hansısa problemlə bağlı, hansısa işinizlə bağlı və şəxsi münasibətlərlə bağlı xüsusi olaraq baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan da müraciət edə bilərsiniz. Xərçənglər haqqında bu qədər. Şir bürcü. Oktyabr ayının ilk yarısında iki müxtəlif istiqamətdə xərclərinizin çıxacağı görünür. Oktyabrın 4-dən 9-una qədər olan dövrdə çalışın ki, sevdiyiniz insanlara və doğmalarınıza vaxt ayırasınız. Həmin dövrdə çox da fiziki işlərlə məşğul olmamağa çalışın. Ayın 14-dən 16-sına qədər olan dövrdə sizi iş səfərləri gözləyir. Həmin səfərlərdə öz deyalarınızda həyata keçirə bilsəniz, ayın sonuna qədər həm karyeranızda yüksəliş əldə edəcəksiniz, həm də maddi durumunuzda yüksəliş əldə edə biləcəksiniz. Ayın son həftəsində sizi maddi gəlirlərdə gözləyir. Yenə də özünüzə, işlərinizə, sağlıq durumunuza və qarşılıqlı münasibətlərinizə xüsusi şəkildə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan müraciət edə bilərsiniz. Şirlər haqqında bu qədər. Qız bürcü. Oktyabr ayda bir qədər xərclərin çox olacağı aydır. Oktyabrın 1-ci 10 günlüyündə alış-verişə çox pul xərcləyəcəyiniz görünür. Çalışın ki, ayın 11-dən 13-ünə qədər olan günlərdə pul üstündə mübahisələr və münaqişələr yaratmayasınız. Bu, sizin əsəblərinizi bir qədər körləyə bilər, nəyinsə əskik olması sizi əsəbləşdirəcək. Ancaq ayın 14-dən 18-sinə qədər olan dövrdə yenidən gəlir əldə edəcəksiniz və əlinizə pul gələn kimi yenə ətrafdakı insanlarla pul üstə mübahisələr yaratmamağa çalışın. Onsuz ki, pulların hamısını istədiyiniz istiqamətdə xərcləyə bilməzsiniz. Yəni, bir qədər ətrafdakı insanlarla da, yəni sizinlə əlaqəsi olan söhbət ailə daxilindəki insanlardan gedir ki, onlarla da məsləhətləşmək lazımdır ki, hansı istiqamətə nəyə xərcləmək olar. Ayın son günlərində isə karyerada yüksəliş əldə edə biləcəksiniz. Ümumiyyətlə, oktyabrın son həftəsindən başlayaraq karyeranızda böyük uğurlar əldə edəcəksiniz. Yenə də hansısa problemlə, hansısa işlə və yaxud da qarşılıqlı münasibətlərlə bağlı şəxsi şəkildə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan müraciət edə bilərsiniz. Qızlar haqqında bu qədər. Tərəzi bürcü. Oktyabrın 1-ci yarısı isə yenə də sağlamlığınızla bağlı bir qədər problemlərin yaranacağı gözlənilir ki, oktyabrın ilk günləri və 14-ü, 16-sı aralığında sağlamlığınızda bir qədər nasazlıqların yaranacağı gözlənilir. Bu, əsasən, xronik xəstəliklərlə bağlı olacaq. Oktyabr ayı isə demək olar ki, ilin ən uğurlu aylarından biridir. Bu uğur həm karyera, həm də maddi gəlirlərlə bağlıdır. Ayın 8-i və 11-i aralığında karyeranızda yüksəliş və büdcənizdə də artım əldə edə biləcəksiniz. Ayın son 10 günlüyü isə demək olar ki, hər şey sizin xeyrinizə işləyəcək.
İstədiyiniz hər şeyi əldə edə biləcəksiniz, özünüzü hamıdan güclü hiss edəcəksiniz. Ancaq çalışın ki, əldə etdiyiniz pulları da boş istiqamətlərə xərcləməyəsiniz. Bir qədər də havaların dəyişən olduğunu nəzərə alıb, sağlıq durumunuza diqqət yetirməlisiniz. Yenə də xüsusi olaraq həyatınızda baş verən hadisələri işlərinizlə, şəxsi münasibətlərinizlə və sağlamlıq durumunuzla bağlı nəyəsə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan müraciət edə bilərsiniz. Tərəzilər haqqında deyəcəyim bu qədər. Əqrəb bürcü. Oktyabr ayının ilk yarısında isə sağlamlığınızla bağlı problemlərin olacağı görünür ki, bu daha çox əsəb sistemi ilə və sinir sistemi ilə bağlı ola bilər. Oktyabrın 16-sından 21-nə qədər olan dövrdə yeni iş təklifi də ala bilərsiniz. Bu təklif sizə əlavə olaraq bir qədər qazansa gətirə bilər. Oktyabrın 20-sindən 26-sına qədər olan dövrdə isə işləriniz həddən artıq çox olacaq. İşlərin çox olması da sizin xeyrinizədir. Çünki əzmlə işləsəniz, zəhmətinizin bəhrəsini görəcəksiniz. Ayın son həftəsində həm karyerada yüksəliş, həm də büdcənizdə xeyli artım əldə edə biləcəksiniz. Yenə də xüsusi olaraq özünüzə, işlərinizə və sağlamlığınıza və yaxud da şəxsi münasibətlərinizdəki irəliləyişlərə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan da müraciət edə bilərsiniz. Əqrəblər haqqında bu qədər. Oxatan bürcü. Oktyabr ayının ilk yarısında da iki dəfə sağlamlığınızda kiçik nasazlıqların olacağı görünür ki, bunlardan birincisi xronik xəstəliklərlə bağlı olacaq. Öz planlarınızı da həyata keçirə biləcəksiniz. Oktyabrın 8-i, 12-si aralığında sevgidə xoş anlar yaşayacağınız görünür. Əvvəldə qeyd etdiyim kimi, oktyabrın ortasında olan ikinci nasazlığınız əsəb sistemi ilə bağlı olacaq. Çalışın ki, ətrafdakı insanlarla bir qədər səmimi davranasınız. Yersiz yerə ətrafdakı insanları acılamayın. Onsuz ki, bu heç nəyi dəyişmir. Ayın 18-dən 24-nə qədər olan dövrdə isə doğmalarınıza baş çəkə bilsəniz daha yaxşı olar. Ayın son həftəsi qazanc üçün və karyerada yüksəliş üçün uğurlu zamandır. Yenə də şəxsi həyatınızla, işlərinizlə və sağlamlıq durumunuzla bağlı şəxsi şəkildə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-da müraciət edə bilərsiniz. Oxatanlar haqqında bu qədər. Oğlaq bürcü. Oktyabr ayının ilk 15 günündə sağlıq durumunuza diqqət yetirməyə çalışın. Əsasən, bu problemlər əsəblə və sinir sistemi ilə bağlı ola bilər. O qədər də ağır problemlər olmayacaq, ancaq hər halda sizin işinizə müəyyən qədər də olsa mani olacaq. Oktyabrın 6-sından 11-nə qədər olan dövr və 26-sından sonuna qədər olan zaman kəsiyində 2 dəfə büdcənizdə xeyli artım əldə edə biləcəksiniz. Oktyabrın 18-dən 24-nə qədər olan dövrdə isə işlərinizin daha çox olacağı görünür. Demək olar ki, ayın əsas işlərini bu ərəfədə görməli olacaqsınız. Ancaq bu ərəfədə çoxdandır düşündüyünüz yeni planlarda həyata keçirə bilərsiniz ki, işlərinizin ağırlığı bununla bağlı ola bilər. Həmin planları həyata keçirə bilsəniz, çox da uzaq olmayan gələcəkdə xeyli qazanc da əldə edə biləcəksiniz. Ancaq bu ayın sonundakı gəliriniz bu məsələ ilə bağlı olmayacaq. Yenə də həyatınızda baş verənlərə, şəxsi həyatınıza, şəxsi münasibətlərinizə, işlərinizə və sağlamlıq durumunuza fərdi şəkildə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan müraciət edə bilərsiniz. Oğlaqlar haqqında bu qədər. Dolça bürcü. Oktyabrın ilk 20 günü demək olar ki, karyeranızla bağlı ən uğurlu dövrlərdən biri olacaq. Həm iki müxtəlif planınızı həyata keçirə biləcəksiniz, həm də ay ərzində iki dəfə müxtəlif istiqamətlərdən gəlir əldə edə biləcəksiniz ki, bunlardan biri oktyabrın ilk 10 günlüyünə, ikincisi isə son həftəsinə təsadüf edəcək. Oktyabrın 20-sindən 23-ünə qədər olan 3 gün müddətində ailənizə də vaxt ayırsanız daha yaxşı olar. Yenə də özünüzə şəxsi həyatınızla bağlı, işlərinizlə bağlı, sağlamlıq durumunuzla bağlı fərdi şəkildə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan müraciət edə bilərsiniz. Dolçalar haqqında deyəcəklərim bu qədər. Balıqlar bürcü. Oktyabr ayının birinci yarısında iki müxtəlif plan üzərində işləyəcəksiniz. Ayın birinci 10 günlüyündə və ayın son həftəsində iki dəfə büdcənizdə artım da olacağı gözlənilir.
Oktyabrın 20-sindən sonra kariyeranızla bağlı yeni addım da atmağa çalışacaqsınız. Ancaq kariyera ilə bağlı əldə etmək istədiklərinizi bu il əldə etmisiniz. Çox da tələsməyin. Planlarınızı qurun. Planlar bir qədər zəif şəkildə irəliyəcək. Ancaq gələcək üçün pis planlar deyil. Yenə də hansısa problemlər, hansısa planlar, şəxsi münasibətlər və sağlıq durumu ilə bağlı fərdi şəkildə baxdırmaq istəyirsinizsə, bizə WhatsApp-dan müraciət edə bilərsiniz. Bağlar haqqında deyəcəklərim bu qədər. Əziz izləyicilərim, verəcəyim proqnozlar bu qədər. YouTube kanalıma abunə olub, digər videoları da izləyə bilərsiniz. Kanala abunə olarkən zıngırov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.